nəfərində 3 nəfər polis əməkdaşı, bir Rəhim adlı, 2 nəfər tanımıram, gəliblər müəmmalı şəkildə heç bir bizə məlumat vermədən atamı Şirvan şəhər polis bölməsinə aparıblar. Biz də polis bölməsinə gəldik, oradan da bizə məlumat verdilər ki, Daxili İşlər Nazirliyinə aparıblar. Amma mən inanmıram ki, onlar düz bir hərəkət eləsə, qanunsuz bir şəkildə, əllərində bir söz olmadan gəlib, yəni mənim evimdən mənim atamı aparıblar, yəni. 102 xidmətinə bayaqlar məlumat verdim. Bəli, məlumat verdim. Mənə dedilər ki, bəs sizi qeydiyyata götürürük, atanız haqqında sizə məlumat verəcəm, belə söylədilər mənə. Gördüyünüz kimi hakimiyyət yenə də qanunsuz həbslərə başlayıb. Yəni, Xalq Hərəkatının rəhbərdir, yerli Şirvan təşkilat üzrə Araz bəy, həm də dostumuzdur. Yəni, qızı da Seyran xanım da danışdı, məlumat verdi. Yəni, Şirvan şəhər polis idarəsində özbaşınalıqdır. İctimai təhlükəsizlik bölməsinin rəisi mayor Rəhim tərəfindən gedilib ora, bildiriş verilmədən, heç bir rəsmi sənəd və izah olunmadan insan götürülür, gətirilir bölməyə. Və sonradan övladı, yaxınları, dostları bölmənin yaxınına gedir və Araz bəyin harada olduğu haqqında bircə o deyilir ki, Daxili İşlər Nazirinə aparılır. İndi özünüz gördüyünüz kimi qızı da 102 xidmətinə Daxili İşlər Nazirinin zəng vurdu və oradan dedilər ki, qeydiyyatə götürmüşür. Amma mən elə başa düşdüm ki, Araz bəyin əvvəlcədən adını çəkdilər 102 xidmətinə. Yəqin ki, məlumatlıdırlar. Yenə də hakimiyyətin təpkirləridir, yəni müxalifətə qarşı, yəni sözün, azad sözün qarşısının alınmasıdır. Gözləyə görə sonu necə olacaq? Yəni güman edirik ki, Araz bəy tezindən azadlığa çıxacaq. Hal-hazırda atamı Şirvan şəhər polisləri tərəfindən, içəridə oturan Rəhim tərəfindən atam bilmirəm hara aparılıb, Bakı adı verilir, amma bilinmir hara aparılıb, atamın təcili olaraq hara aparıldığını öyrənmək istəyirəm. Nə haqsızlıqdır bu, nə özbaşınalıqdır bu? Polis özbaşınalıqları üzündən cəmaat millət nə günə qalır? Mən qızıyam atamın, nə deməkdir baxı bu? Mənim atamı aparıblar Bakıya, niyə ailəsinə cavab verilmir, niyə ailəsinə bir söz deyilmir? Biz narahat olmaq məcburiyyətində qalmalıyıq, biz təlaşlanmalıyıq. Nə deməkdir axı bu? Mən atamı görmək istəyirəm, mən atamı göstərsinlər. Bakıya aparıblar, Mir Hüseyin müəllimi də Bakıya aparıblar. Nə polis vətəndaşlardır ki, bunlar gəlirlər, haqsız yerə insanları aparırlar. Durublar mənim qapımın ağzında, iki nəfər məni güdür ki, mən evdən çıxsın, görün bunlar hara gedir. Mən marşrutla məcbur qaldım, gəlmədim, düşdülər marşrutla qaçırsam, mən isə maşınla gəldim. Day, bu qədər də olmaz, insanı bu qədər də boğaza yığmaq olmaz. Bəs daha çıxsın orada çöldə, orada oturan Rəhim çıxsın, mən qapıma gəlmisən sən. Sən mənim atamı evdə aparmısan, çıx cavab ver, görün mənim atam hardadır. Atamın yerini söylə mənə.